Friday. The Telegram menarik untuk kita refer to the imagination. We still ambiguous. And increasing in the number gives us a chance. Mənim sən nə edin Məkbər? Mən kreativ uşağam. Ürək çəkdim. I wanna be a billionaire so freaking bad. Unboxing. Unboxing. Lavaşda bir də dönərdə yox, çörəkdə. Çörəkdə dönər var. Hə. İçində ət var, soğan var. Bu elə belə dönər deyil, düzdür? Dobri. Dobri. Dönərdir. Bu has kanaldır. ARB. Dil to pagal hai. Dil